Beyləqan rayon sakini Mahir Qasımovun ailəsi 5 nəfərdən ibarətdir. Maddi durumu yaxşı olmayan ailə 2 ay öncəyə qədər ünvanlı sosial yardım alıb. Fəhləli ilə məşğul olan ailə başçısı bir müddət əvvəl iş şəraitində keçirdiyi qəza nəticəsində ayağından zədə alıb və əmək qabiliyyətini qismən itirib. Buna görə pensiya ilə təmin olunan Mahir Qasımova ikinci zərbə 2 ay əvvəl dəyib. O, sosial yardımdan məhrum olub. Ailənin xanımı Mənsura Qasımova vəziyyətlərinin acınacaqlı olduğunu deyir. Yoldaşım fəhlə işləyərkən qəzaya düşmüşdü. Ayağından əməliyyat olundu. İndi vəziyyətimiz çox çətindir. 110 manat məvac alır. O da heç mənim uşaqlarımın nə yeməyin, nə su pulu, nə qaz pulu, heç bir şey ödəmir. Sosial yardım alırdıq. O da 2 ay öncədən kəsilib. Vəziyyətimiz çox çətindir. Uşaqlar da məktəblidirlər, yəni çatdıra bilmirəm. Onların yeməklərini, içməklərini, məktəb pulun yəni çatdıra bilmirəm. Məktəbə ayaqqabısın, paltarın, dərs ləvazimatlarını yəni çatdıra bilmirəm. Ailənin aldığı ünvanlı sosial yardımın kəsilmə səbəbini öyrənmək üçün Dövlət Sosial Müdafiə Fonduna müraciət etdik. Qurumdan bizə bildirildi ki, Qasımov Mahir Aydın oğlu ünvanlı sosial yardımla bağlı müraciət edərkən muzdla, yəni əmək müqaviləsi ilə işlədiyini qeyd etsə də bu məlumat öz təsdiqini tapmayıb. Bundan başqa vətəndaş ərizə bəyannamədə adına rəsmiləşdirilmiş telefon nömrələrini, eləcə də adına olan fərdi yaşayış evini qeyd etməyib. Ona görə də ailəyə ünvanlı sosial yardım təyin olunmasından imtina edilib. Növbəti dəfə həmin məlumatları düzgün qeyd edərək müraciət edərsə, vətəndaşın ünvanlı dövlət sosial yardım almaq hüququnun yaranıb-yaranmayacağına bir daha baxılacaq.